Allah həmd olsun, yəni Ramazan ayındayıq. Allah Azze ve Celle bu neyməti bizə nəsib edib, bəxş edib. Həqiqətən Ramazana yetişmək böyük bir neymət. Və deyir ki, İbn-i Cəuzi, Rahiməhullah, deyir ki, əgər qəbir əhlinə, əgər qəbir əhlindən bir nəfərə deyilsəydi ki, səni qaytaraq dünyaya və bizdən bir şey istənə istəyərdin. Qəbir əhli artıq vəfat edib. Ölüb gelib dünyadan bir şey istə bizdən. O deyir, Ramazandan bir gün istəyər. O Ramazandan bir gün istəyər Allahdan. Görür, Ramazanın bir günü nə qədər dəyərlidir. Və Ramazanın günləri haqqında Allah Azze və Celle əyyəmən məududət deyib. Yəni, məududət, yəni sayılı günlər, az günlər. Həqiqətən, baxırsan ki, sürətli keçib gedir. Artıq demək olar ki, dördüncü gün. Yəni, Subhanallah, çox sürətli keçir Ramazanın günləri. Ona görə istifadə etmək lazımdır. Necə ki, Allah Rasulullah Aleyhisselam buyurur ki, Ya baği el xeyri əqbi. Ey xeyir istəyən, yəni xeyrə tələs. Xeyrə yaxınlaş. Xeyirli əməllər gör. Salih əməllər işlə. Çoxal. Ramazanda da ən təkidli, təkidli əməllər orucdur, təravih namazıdır və həmçinin məhcidlərdə müləzim olmaqdır. Çalışıb, bacaran qədər 5 vaxt namazı məhciddə, bacarmayanlar heç olmasa 2 dəfə, 3 dəfə cəmaat namazında iştirak etməkdir. Və həmçinin sədəqə verməkdir. Və xüsusən də yəni yemək yedizdirmək. Çünki Allah Rəsulü sallallahu əleyhi və səlləm buyurur ki, əgər kim bir orucunu iftar elətdirərsə, onun orucu qədər buna da savab yazılır. Və onun savabından heç nə əskilmir. Ona görə Ramazan ayı həqiqətən neymətdir. Və hətta Abu Talhənin hədisində iki nəfər təzə İslam'a girir. Onlardan biri döyüşdə şəhid olur, vəfat edir. Və onları Abu Talhə qonaq etmişdi öz evində. Və onlardan birisi bir il sonra vəfat edir. Yəni, şəhid olmur. Birincisi şəhid olur. O birisi bir il sonra vəfat edir. Adi ölümlə. Və Abu Talha yuxuda görür ki, radiyallahu anhu, görür ki, o adi vəfatla vəfat edən o şəhiddən üstün olur. Və təəccüblənir, deyə Rasulullah, mən belə yuxu gördüm. Yəni, heç şəhiddən də üstün ola bilərmi adi insan? Deyir ki, ey Abu Talha, deyir, o bir il Ya, artıq yaşayıb namaz qılmadı mı? Deyir, o bir ayın Ramazan orucunu tutub ibadətini etmədi mi? Deyir, bu da onu neynəyən şəhiddən üstün dərəcəyə çatdırır. Gör, Ramazanın ibadəti hətta şəhiddən insanı üstün dərəcəyə çatdırır. Təsəvvür, Ramazan o qədər bərəkət ayıb. Ramazanda olan əməllər Allah Azə və Cəllə artırır savabını. Ona görə Ramazanda çalışmaq lazım. Amin. Allah bizə nəsib etsin. Və xüsusən Ramazan ayı, diqqət et bu faydaya. Ramazan ayı sabitlərin ayıdır. Ramazan ayı asilikdən dönüb sabit qalanların ayıdır. Ramazan ayı fürsətdir ki, sən dua edəsən ki, Rəbbim məni sabit et. Rəbbim məni sabit et. Elə insanlar var tək Ramazanın müsəlmanı. Ramazan gələndə insan aktiv olur ibadətlərdə. Ramazan gələn kimi bu da sönür. Bunda ibadətləri gedir. Allah qorusun. Ona görə Ramazan ayı fürsətdir ki, sən dua edirsən, Rəbbim məni sabit et. Allah məni sabit et. Allah mənə yardım et. Biz hər namazın axırında Allah Rəsulü sallallahu aleyhi ve sellem muaza etdiyi nəsihəti deyir. Ey muaz, hər namazın axırında Bu duanı etməyi unutma. Deyir ki, Allahümme a'inni alə zikrik, şükrikə və hüsnə ibadətik. Allahım, mənə sənə şükür etməyə, səni zikr etməyə və sənə gözəl şəkildə ibadət etməyə yardım et. Ona görə, İyyəkə nə'budu və İyyəkə nəstəyin. Biz yalnız sənə ibadət edirik və ibadətimizdə yalnız səndən yardım istəyirik.
Ona görə Ramazanda nə etməliyik? Müvəffəq olmaq üçün Allahdan yardım istəməliyik. Allahım, yardım et mən Qur'anı xətm edim. Allahım, yardım et mən orucumu düzgün tutum. Allahım, yardım et mən qeybətdən uzaq olum. Allahım, yardım et mən yalandan, boş-boş sözlərdən uzaq olum ki, orucumun savabı düzgün olsun. Orucum batil olmasın. Zahirdə oruc olub, amma Allah qatında orucu pozulanlardan olmayaq. İki məlləm yədə qavlə zuhr, qavlə zuhr vəl amələ bihi və leysə lillahi həcətun fi ən yədə ta'aməhu və şərabə. Əgər kim yalan sözü tərk etməsə və yalana əməl etməyi tərk etməsə, Allahın onu yeməyini içməyini tərk etməyə ehtiyacı yoxdur. Deməli, orucun əsl savabı ardadır, insan doğru danışan olsun. Vallahi, sabitçilik ən böyük nemətdir Allahdan. Bu bax, bu barədə alimlər kitablar yazıblar. İnşallah nəsib olar, bu kitablardan birini keçərik. Burada yəni şeyxlərdən birini yazdıq. Baxırsan, elə insanlar olur ki, dəhər sabitdir, dəhər qeyri-sabitdir. Dəhər nədir? İl. Bir il sabitdir, bir il yox. Bir il görsən aktivdir, bir il yox. Bu sabitçilik deyil. O deməkdir ki, insanın imanında, tohidində böyük problemlər var. Hətta həmin insanlara mövsüm də təsir etmir yaxşı. Həmin insanlar desə ki, mən Ramazan gələndə yaxşı ibadət edəcəm, Allaha qayıdacam. Xeyri yoxdur. O ibadətlərin ona çox faydası yoxdur. Çünki o, Ramazandan sonra yenə fikirləşir ki, yenə asiliklərə qayıdacam mən. Hansı tohiddən söhbət gedə bilər? Rəbbimə asi olacam mən? Hansı tohiddən, hansı dindən söhbət gedə bilər? İnsan deyir ki, aha, bu ayı mən yaxşı çalışım və şeytanların vəsvəsəsi zəifləyib və sonra yenə qayıdaram problemli həyata, asiliklərə, cahilliklərə Allah qorusun. Ona görə əsl mömin sabit olan mömin. Allah Rəsul sallallahu aleyhi ve sellem Allahın peyğəmbəri idi. Ən çox etdiyi dua idi bu. Ən çox etdiyi. Allahummə ya muqallibəl qulub səbbit qalbi alə dinik. Allahım ey qəlbləri çevirən qəlbimi öz dininin üzərində sabit et. Bax nə deyir? Demədi ki qəlbimi din üzərində. Dedi ki sənin dininin üzərində sabit et. Ona görə insan çoxlu dua etməli. Deyir, Rəbbim, məni sabit et. Mən bir gün belə oluram, bir gün belə oluram. Bu sabitçilik deyil. Gələk mömin həmişə sabit. Ola bilər, insan imanı zəifləyər, biraz sünnələr azalar, amma mömin iyyək, iyyək. Mömin asiliklərə, böyük günahlara düşməz, cahilliyə qayıtmaz. Bir əgər üç kəs var ki, Allah Rəsul sallallahu aleyhi ve sellem, deyir, onlar, bu üç şey onlarda olarsa, onlar imanın şirinliyini dadar. Onlardan biri hansıdır? Onlardan biri cahilliyə qayıtmağı oda atılmaq kimi görərsən. Yəni, məni oda atın, mən razıyam ona. Atın məni yandır, amma mən vallahi cahilliyə qayıtmaram. Budur tohidə, budur əsr iman əhli. Bax, Ramazan fürsətdir ki, insan dua etsin bunlardan olsun. Bu iman əsl fayda verən iman olaraq qiyamət günü. İbn-i Qeyyim, böyük alim, Əlləmə buyurur ki, deyir, insan qiyamət günü sıratın üstündə getməyini bu dünyada bilə bilər. Təsəvvürə, Subhanallah. Qiyamət günü sırat körpüsünün üstündə 6 cəhənnəm körpü və 6 cəhənnəm. Və oradan deyir, sən necə keçməyi bu dünyadakən bilə bilərsən. Nə ilə bilirsən? Deyir, bax, gör, bu dünyada necə gedirsən bu sıratı, bu yolu. Deyir, eyni şey burada da orada. Allah Rəsulü sallallahu aleyhi ve sellem hədisi var bu barədə. Deyir, eyni şey qarış və qarış, dirsək və dirsək. Yəni, burada necəsən, bil ki, orada da eləsən. Və düşünmə ki, burada günahlar var, burada cahillik var və sıratın üstündə güllə kimi keçəcəksən, külək kimi keçəcəksən, atlı qaçaraq keçən kimi keçəcəksən. Yox, özünü aldatma. İnsan özünü aldatır. Ona görə insan gərək sabit olsun. Vallahi, bütün xeyirlər Allahın dinindədir. Dünya Allahın dinindədir.
Ahirət də Allahın dinindədir. Allah Azze ve Celle insana asanlıq, sabitçilik, qəbr rahatçılığı verməsə, vallahi insan o pulla əldə edə bilməz. Heç vaxt, mümkün deyil. Nə qədər insanlar var, onların pulları başından aşır. Var dövlətləri başından aşır. Amma onlar hər gün narahatdırlar. Vallahi elə insanlar, hətta bu yaxınlarda biri ilə bir yerdə qarşılaşdıq. Bilmirəm, neyim, hara gedim. Yəni, pulu başından aşır insan. Bilmirəm, ürəyim darıxır, hara gedim, bilmirəm. Gedirəm, şəhərə, şəhər mənə dar gəlir. Gedirəm, rayona, rayon mənə sıxıcı gəlir. Ara gedirəm, deyir, nəyə görə? Çünki Allahın dininə rahatlaşmayıb, ona görə. Allah Azə və Cəllə buyurur ki, mən ağrıdan zikri, fə innə ləhu məişətən dankə. Ki, mənim zikrimdən uzaq qalarsa, mən onun həyatını sıxıcı edərəm. Mümkün deyil. Sən Allahın dinindən uzaq qalasan və sənə sıxıntılar, bəlalar gəlməsin. Və gələcək və sən sıxıntı içərisində olacaqsan, Allah qorusun. Ona görə insan gələk tövbə eləsin, qayıtsın, nasuh tövbə eləsin. Bax, Allah Azze ve Celle bizə Quran-ı Kerimdə ayəsi var, deyir ki, Ya eyyuhəlləzinin əmənu tubu ilallahi demir tövbətən. Dayanmır burada. Demir ki, Allaha tövbə edin. Belə dayanmır. Deyir ki, tubu ilallahi tövbətən nasuhə. Allaha nəsuh tövbə et, sağlam tövbə et. Bizdə misal var, kişilər deyirlər ki, yaxşılığa yaxşılıq hər kişinin işidir. Amma yamanlığa yaxşılıq nər kişinin işidir. Yəni, namaz qılmaq, ibadət etmək hər kişinin işidir. Amma sabit qalmaq nər kişinin işidir. Ona görə sabit olmaq lazım, qardaşlar. Və biz onu bacara bilərik. Heç kim deyə bilməz ki, mən onu bacara bilmərəm. Əgər biz bacara bilməsəydik, Rəbbimiz bizi mükəlləf etməzdi onu. Ona görə, necə ki bilirsiniz, bir hədisdə varid olub ki, deyir, insanlar yerdə ulduzlar kimidir. İmanlarına görə parlayırlar onlar. Və deyir, mələklər göydən baxırlar, hansı ulduz yaxşı, daha yaxşı parlayır, deyir, onun üçün xüsusi dua edirlər. Ya Allahım, bu qulu müvəffəq et, Allahım, bu qulu müvəffəq et. Bu nə deməkdir? وَالَّذِينَ جَاهَدُوا ف۪ينَ لَنَهْدِيَنَّهُمْ سُبُلَنَا O kəslər ki, bizə tərəf cühd edər, çalışar, biz onlara hidayət edərik, qəlblərini sabit edərik, möhkəm edərik. اَيُّهَا الَّذِينَ آمَنُوا اِنْ تَتَّقُوا اللّٰهَ يَجْعَلْ لَكُمْ فُرْقَانًا وَيَكَفِّرْ عَنْكُمْ سَيِّئَاتِكُمْ وَيَغْفِرْ لَكُمْ İman gətirənlər, əgər siz Allahdan qorxsanız, Allah sizin günahlarınızı əfv edər və sizə furqan, haqqı batildən ayır edən dəlil verər. Yəni, səni sabit edər haqq üzərində və yəğfir ləkum və sizin deyil günahlarınızı bağışlayar. Ona görə sabit olmaq lazım. Allah bizi sabit etsin. Təbii ki, sabitçilik Allahın əlindədir. Birinci. Ona görə onu Allahdan istəmək. Ya, bu, Rabbani bir hibədir. Rabbani bir bəxşişdir. Hədiyədir. Ona görə Allahdan istəmək lazım. Allah məni sabit et. Allah mənim aləmi sabit et. Allah mənim valideynlərimi sabit et. Onlara hidayət ver və s. Allahın millətimizə hidayət ver. Və Allah da ondan istəyirəm ki, bizi sabit etsin. Və bizi... Cahiliyyət olmaq, hədis. Yəni, bura şəhid hissəsi idi, ona yorumda gətirəm. Allah bilir, rahat olsun. Belə kifayətdir. Allah sizdən razı olsun. Subhanəkə Allah, mühəmdik. Əşhədu an, lə iləhə illə, əstəğfirullah.